və həmçinin insana üz verən digər pozucu, körlüyən işlər də belədir. Misal olaraq, sevgi. O sevgi ki, yalnız Allah üçün olmalıdır, bu həqiqi eşq mənasındadır. Əgər insanın qəlbində bu cür sevgi olarsa, kiminsə, yəni başqa bir kimsəyə bağlanması və bu insanı körlüyür, qəlbini körlüyür və Allahdan uzaq düşməsinə, üz döndərməsinə və fikrinin dağılmasına səbəb olur. Çünki belə bir sevgi, necə ki, İbn-i Qayyim Rahimullah buyurur, yəni Allahdan uzaq düşən boş qəlblərə üz verir. Və nə vaxt ki, insanın qəlbində eşq yaranır, qəlb o sevdiyi ilə məşğul olur və bundan sonra artıq insan dünyavi və yaxud da axirət işlərini yerinə yetirmək üçün ayağa qalxa bilmiş. Allah Teala'dan afiyət istəyirik. Və görürsən ki, o insan insanlarla oturduğu zaman bədəni onlarla bərabərdir, lakin onun gücü, qətiyyəti qalmayıb. Yalnız sevdiyi haqqında, sevgilisi haqqında düşünür və qəlbi elə bil ki, o zəif insana əsir düşüb. Və buna oxşar digər məsələlərdə insan müqayisə edə bilər. İxlasla.com saytı tərəfindən təqdim olundu.